ərzaq almağa pulunuz yoxdur? Pulsuzluqdan əziyyət çəkirsiniz? Soyuducunuz boşdur? Yeməyə heç nə tapmırsınız? Çıxış yolu həmişə var. Yaxınlaşırsınız evinizdəki divarın yanına. Bax, aboydan qopardır. Yiyirsiniz. Bax, mən şəxsən aclığını belə unuduram. Elə hökumətimiz də mən deyəni deyir də. Hökumətimiz deyir ki, ay millət, acından qırılırsınız. Narazılıq etməyin, ha. Oturun evdə, asteriyə baxa-baxa, aboyunuza yeyin də. Siz lavaş kimi eləyib yersiniz, ha? Doğrudan yersiniz onu, mehman. Mən geyimimə baxıb. Yox. Yəqin ki, məhsiz ki, mehman haldansa. Nə tər? Sonra qaytarım.